Biz biraz konstitusional, yəni bədən quruluşundan olan fərqlərdən danışdıq, amma işin arxasında müəyyən çox gizli belə düşmənlər də var. Bu düşmənlər əslində bəzi vaxtlar insanlara dost olur, amma bəzi vaxtlar isə insanlara həqiqətən də düşmən kəsilir. Bunlar da hormonlardır. Hormonlar haqqında məlumat almaq və onların ümumiyyətlə kökəlmək və arıqlama prosesində rol haqqında məlumat almaq üçün biz də buraya bir qonağımızı dəvət elədik. Üzərilə hormonların çəkiyə təsiri nədir? Hansı hormonlar bu prosesdə iştirak edirlər? Bunu bizə Mərkəzi Klinika Xəstəxanasının mütəxəssisi, pediatr endokrinoloq Ülkər xanım Seyidova söyləyir. Çox xoş gəldiniz Ülkər xanım. Ümumiyyətlə, bax belə bir qısa bir anonsumuzu artıq eşitdiniz. Sizin özünüzü bu məsələlər haqqında nələr söyləyə bilərsiniz? Bax bu kökəlmə və arıqlama prosesində hormonların rolu nədən bəlli? Ülkər Seyidova 1997-2004-cü illərdə Azərbaycan Tibb Universitetinin Pediatriya Fakültəsində təhsil alıb. 2007-ci ildə Türkiyənin Bursa şəhərində Uludağ Universitetinin Tibb Fakültəsində təhsilini davam etdirib. 2005-2006-cı illərdə Bakıda özəl klinikada pediatr fəaliyyəti göstərib. 2006-2008-ci illərdə Mərkəzi Klinika Xəstəxanasının Uşaq Mərkəzində pediatr, 2008-ci ildə pediatr endokrinoloq fəaliyyəti göstərib. Təbii ki, piyələnmə indi çox aktual bir problemdir, həm uşaqlarda, həm böyüklərdə, amma kökü artıq uşaqlıqdan başlayır, onu biz sizinlə danışacaq. Məsələn, burada bəzi hormonları görürük, bunlar nə qədər doğrudur? Doğrudur. Leptinin rolü çox böyükdür, nəyə görə? Bizim doyma mərkəzimiz və iştah mərkəzimiz hipotalamusdadır. Və leptin hipotalamusla reaksiyaya girəndə artıq doyma hissi yaranır. Və leptində problem yarananda, leptin az olanda ya çox olanda, təbii ki, bu dəngə pozulanda piyələnmə yaranır. İkinci, hipotiroidizm. Hipotiroidizm nədir? Bizim hamımızın bildiyimiz tiroid vəzimiz var. Quater olanda, TSH yüksələndə, metabolizm prosesləri yavaşlandığında hipotiroidizm olur. Hipotiroidizmdə nə olur? Ödəm və piyələnmə. Və bayaqsa dediyimiz kimi qadınlarda daha çox olur piyələnmə. Nəyə görə? Hipotiroidizmdə qadınlarda daha çox olur. Niyə görəsən qadınlarda hipotiroidizm, yəni quater vəzinin az işləməsi, nəyə görə daha çox olur? Bunda nələr rol oynayır? Genetik problemdir bu. Genlərdə bir pozulma olur. Hipotiroidizm nədir? Daha çox Hashimoto xəstəliyidir bildiyimiz. Bu da autoimmun bir prosesdir. Amma onun kökü bu genlərdə pozulmadır. Hansı ki, TSH reseptorinə duyarlılığı artırır, azaldır. Yəni, bu sırf genlərdə oturulan bir problemdir. Ona görə o da qadınlarda daha çox pozulur. Yəni, kökü oradadır. Burada bir üçüncü də var, məsələn, artıq stres hormonları haqqında yazmışıq. Artıq stres hormonları həm uşaqlarda, həm böyüklərdə, stres hallarında pozitiv emosiya almayanda insan pozitiv emosiyaları harada axtarır? Yeməkdə. Yəni, o pozitiv emosiyaları yeməkdən alır. Yemək yiyəndə zövq alır, çünki başqa heç bir şeydən zövq almır. Yəni, bu uşaqlarda da və qadınlarda da mexanizm eynidir? Həm qadınlarda, həm kişilərdə, həm uşaqlarda. Uşaqlarda daha çox adolesan periodda olur. Bu, cinsi inkişaf başlayanda, yəni 12 yaş, 13 yaş, 14 yaş qızlarda daha çox olur ki, hə, mən çirkinəm, yəni oğlanlarla qızlar arası bir ilişki yarananda. Təbii ki, bir stres yaşayanda artıq özünə fikir vermir, deyir ki, hə, mən çirkinəm və ya mən biraz kökəm, yəni formam yaxşı deyil, figuram yaxşı deyil. Stres yaşayanda artıq özünə diqqət eləmir, tam konsentrə olunur yeməkdə. Yəni, stres insanın yeməyə olan ehtiyacını artırır və yemək də artdığı üçün əlbəttə ki, burada kilo alması da artıq olur. Bu bir. Bir də stres də daha çox və insan daimi stres vəziyyətində yaşayırsa, bu artıq nevroza gətirib çıxardır. Nevroz vəziyyətində artıq bu sübut olunub. Hipotalamusda doyma hissi, o qlukozaya duyarlılığı azalır. Yəni, insan nə vaxt doyur? Qlukoz qanda artanda qlukoza təsir eləyir o hipotalamusdakı hüceyrələrə və insan doyur. Amma nevroz halında bu duyarlılıq azalır. Bax, məsələn, bu bulimiya deyilən bir hal var. Bulimiya, yəni belə də bu öküz iştahı deyirlər də buna da, yəni belə tərcüməsində. Bunun altına yatan səbəblərdən birisi bu ola bilər, yəni nevroz. Ola bilər. Bir də bir şey var, çəki almaq əslində, xüsusilə yeniyetmə uşaqlarda və eləcə də qadınların da əksəriyyətində əslində belə bir qorxulu bir şeydir. Yəni bunlar həm qorxur, həm stres yaşayır, amma həm də ki, yeməyə davam edir. Daha çox mən uşaqlarla işləyirəm. Uşaqlar gələndə, yəni valideynlər gətirir uşaqları. Ən birinci sualım nə olur? Yəni uşağa mən müraciət edirəm ki, sənin şikayətin nədir? Uşaq deyirsə, mən arıqlamaq istəyirəm, onda bizim iş alınır. Yəni, bərabər biz işləyirik, həm uşaq diyet saxlayır, həm mən də köməkliyi eləyirəm, diyet ayarlayıram, lazım olursa medikamentoz müalicə, onda bu iş alınır. Yəni, demək istəyirəm ki, iradə çox önəmlidir. Amma
Valideyn deyəndə ki, biz gətirmişik çəkisi artıqdır və mən uşağa müraciət edəndə ki, sənin çəkin artıqdır mı, bu səni narahat eləyirmi? Uşaq deyəndə ki, yox, yəni valideynlər gətirib, onda heç bir şey alınmır. Çünki istək lazımdır. Yəni məqsəd qoyulursa qarşısına insan məqsəd qoyursa, mən arıqlamalıyam, gerçəkdən bu mənə lazımdır. Bu belli bir xəstəliklərə gətirib çıxardacaq, onda bu iş alınır. Yani, baş xəstəliklər demişkən, doktor, üzr istəyirəm sözünüzü kəsəcəm. Yəni biz bugün düzdür bu fəsadları tam olaraq vurğulamadıq. Ürək damar sisteminin xəstəlikləri təbii pillənmə olduqda və özəlliklə şəkərli diabet xəstəliyini biz yada sala bilərik. Yəqin ki bu prosesdə də insulinin rolu var. Necə təsir edir? Nə deyə bilərsiniz? Baxın, obezitə pillənmə iki cür olur klassifikasiyada. Bir ekzojen, bir də hormonal. Araşdırsaq, 90-90% xəstələrdə ekzojen obezit olur. Ekzojen nə deməkdir? Yeməyə bağlı. Çox yiyər xəstə və az hərəkətdə olur. Amma ekzojen obezitə 1 il, 2 il davam eləyərsə, sorun keçər hormonal. Nə baş verir? Davamlı insan çox yiyirsə, karbohidrat, yağ çox tükətirsə, yiyirsə, davamlı olaraq onu həzm eləmək üçün glukoza yüksək olur qanda, pankreas, mədə altı vəz başlayır çox insulin ifraz eləməyə. Və bu artıq nəyə gətirib çıxardır? Hiperinsulinizmi. Qanda şəkər yüksək olur, ona görə insulin səviyyəsi yüksək olur, səviyyəsi yüksək olur. Nəyə gətirib çıxarır axırda? İnsulin dirənçliyinə. İnsulin dirənçliyində sonu tipiki diabetdir. Yəni bu zəncirvari bir reaksiyadır. Piylənmədə hiperinsulinizm başladısa, o gətirib çıxardacaq tipiki diabetə. Araşdıranda, hiperinsulinizm dönəmdə yaxalayanda xəstəni mütləq müalicəyə başlayırıq və əngəlləyirik. Yəni hətta artıq çəkisi olan, yəni obez insanlarda qanda şəkərin baxılmasının yanında bir də insulin səviyyəsində baxmaq lazımdır. Mütləqdir. Acılıq qanda şəkər baxılmalıdır, acılıq insulin baxılmalıdır. Orada artıq problem varsa o GTT testi yapılmalıdır, şəkər yükləməsi verilməlidir. Bəlkə gizlin artıq bu proses başlanılıb. Yəni ki, o dönəmdə artıq müalicə lazımdır mütləq. Biz daha çox mənfi təsirlərdən danışdıq. Yəni mənfi rol oynayan bəzi hormonları özəlliklə vurğuladıq, amma yəqin ki, elə hormonlar da var ki, onlar əksinə kömək edirlər proseslərin, məsələn, mübadilənin daha yaxşı getməsinə, məsələn, adrenalin kimi mənfi deyil. Adrenalin, bəli. O da nədir? Yəni müsbət emosiya, o da həyat tərzimizə bağlıdır. Adrenalin, yəni səbəbsiz yüksəlməz orqanizmdə. Yəni bir həyəcan lazımdır. Yəni həyəcan lazımdır. O bizim həyat tərzimizə bağlıdır. Təbii ki, biz oturaq həyat keçirsək, heç tam hərəkətsiz olsaq, davamlı televizorun qarşısında ya kompüterdə, yəni rutin belə həyatı yaşasaq, heç bir pozitiv enerji almayacaq. O adrenalinimiz də həmişə eyni səviyyədə, yəni aşağı bir səviyyədə olacaq. Tiroid hormonları eyni şəkildə, bəzən onu bir müalicə kimi, usulu kimi də istifadə, əvvəllər daha çox istifadə edirdilər, indi çox. Yəni arxlama dərmanı kimi tiroid hormonu içirdilər. Əvvəl elə bir şey var idi. Bəs onun insan bədəninə ziyanı varmı o cür müalicənin? Təbii ki, tirotoksikoz verər. Yəni o dengəni sağlamaq çox çətindir. Tirotoksikoz verər. Uşaqlarda heç bu usul uzlanmaz, amma tirotoksikoz verərsə də bilirsiniz, artıq başqa bir problemlər başlayır. O çox daha ciddi xəstəliyə gəlir. Çox görəm, amma müəyyən, məsələn, xəstəliklərdən sonra, bəzən əməliyyatdan sonra hormonoterapiya tədbiq olunur və burada da kökəlmə müşahidə edilir. Yəni, ən azından bu kökəlməni azaltmaq üçün hər hansı bir vasitələrdən istifadə eləmək olarmı? Necə bilirsiniz? Bax, yaxud da sonra hər hansı bir əməliyyatı məsələn götürək ki, astma xəstəsi uşaq, uşağa kortikosteroid verir və bunun nəticəsində bu kökəlir. Hə, bu yatrogen Cushing-dir, bilirsiniz. Bu kortizola bağlı bir xəstəlik olacaq. Yəni astım xəstəliyi kontroldə qalmırsa və o dərəcədə ağır krizlər keçirilirsə, yüksək dozda steroid verilirsə, mütləq gətirib çıxaracaq. Amma burada artıq həm allergoloqun, həm endokrinoloqun birgə işləməsi lazımdır ki, bu vəziyyətə gətirib çıxarılmasın. Yəni dərmanı olan ehtiyac əslində azaldılmalıdır. Azaldılmalıdır mütləq. Normal bir günlük dozda qalın, fizioloji dozda olmalıdır. Amma çox sıx-sıx gəldiyimiz bir şeylərdir, bilirsiniz. Yəni steroidi aşırı dərəcədə istifadə edirlər, bu bir. İkincisi, eyni tiroid quarter olduğunda tam total tiroidektomiya keçirən xəstəliklərdə mütləq, yəni həkim də onu vurğulayır, amma sonra nədənsə insanlar unudur. Tiroid, tiroksin hormonunu uzun müddət, bəlkə deyil, ömürlü içməlidir. Total çıxarılır. İçməzsə, gətirib çıxaracaq obeziteyə, piylənməyə. Və həyat keyfiyyəti əslində çox düşəcək və yavaş-yavaş baş verdiyi üçün proses insanlar buna öyrəşirlər və çox böyük problem edəmirlər özləri üçün. Arıqlamaq istəyən insan şirin şeyləri rasiondan tamamilə mi çıxartmalıdır yoxsa? Tamamilə çıxartmamalıdır. Yəni ki, hər şey o şəkildə olmalıdır ki, insan da özünü stresə salmasın. Heç bir şey, şirin şey, heç bir şey yeməmək, yəni bu qədər yox. Menyu olmalıdır. Arıqlamaq istəyən hər bir insan getməlidir diyet sənəyə, diyetoloqa.
Orada menü ayrılmalıdır. Var düşük kalorili diyet, var aşağı kalori diyet. 1500 kilokalori 2000 böyük insan üçün yetərlidir. Yəni gün ərzində nələr yeməlidir və hansı qidada nə qədər kalori var, o hesablanıb yazılır. Yəni səhər-səhər nə yiyəcək, nələr yiyə bilər. Günorta, axşam. Orada təbii ki arada yəni şiriş bir şeylər də ola bilər. İnsan nə qədər gec doyursa, bir o qədər daha çox kilo alır. Nə qədər sürətlə yeyirsə, az çeynəyirsə, o da çox önəmlidir. Yəni insan yavaş-yavaş yeməlidir, yavaş çeynəməlidir yeməyi. Tez sürətlə yesə, tez çeynəyib udsa, o doyma hissi də gec yaranacaq. Minimum 20 dəqiqə deyirlər. Yəni 20 dəqiqə artıq beynə belə deyək də siqnal gedir ki, doymuşam. Əslində o doğrudur. Bu doğrudur. Yəni uşaqlarda artıq çəki son vaxtlar bizim diqqətimizi çəkir. Biz bir də o məsələ haqqında sizinlə danışmışdıq. Amma sözsüz ki, bəlkə o fikirləri qaçınmış insanlar da ola bilər. Uşaqlarda artıq çəki olmasın deyin. Ailələrə nə tövsiyə edərdiniz? Belə necə deyirlər, mütləq formada, yəni mütləq əməl edilməsi gərəkən formada. Mütləq. Yəni uşağın qida rasionu düzgün qurulmalıdır, düzgün olmalıdır. Tək karbohidratla və yağlı yeməklərlə qidalanmamalıdır. Zəngin proteinlə zəngin yeməklər yeməlidir. Fast foodlardan uzaq olmalıdırlar. Qazlı içkilərdən uşaqlara verməməlidir. Yəni uşaq su içmək istəyirəm deyəndə su verilməlidir. Bir də mütləq hərəkətdə olmalıdır uşaq. Yəni biz indi çox modern bir həyat yaşayırıq. Uşağı da çox yükləyirik. Dərsdən sonra dərsdə çox yoğundur. Dərsdən sonra müəllim gəlir, ya müəllim yanına gedir. Yəni idmana, hərəkətə heç vaxt ayırmırlar valideynlər. Mənə də uşağı gətirdiyində ki, uşağın çəkisi artıqdır. Mən deyəndə ki, bu uşaq sportla məşğul olmalıdır. Deyir ki, doktor, vaxt yoxdur. Yəni 8 yaşında, 9 yaşında uşağın gündə 1 saat idmanla məşğul olmasına vaxtı yoxdur. Yəni, uşağın günü düz bölməlidirlər. Həm dərsə vaxt ayrılmalıdır, həm idmana. Bir də televizorun qarşısında çox oturmamalıdır. Mən məsləhət bilərdim ki, uşaq otağında televizor, kompüter olmasın. Bütün bunlarda əslində düşünürəm ki, valideynlər örnək olmalıdır. Nümunə olmalıdır ki, uşaqlar da onlardan götürsünlər. Yəni, dərs qutardı, həmən televizorun qarşısına keçməməlidir uşaq. Biz sizə çox sağ ol deyirik ki, gəldiniz. Çox sağ olun ki, gəldiniz. Xatırlatmaq istəyirik ki, qonağımız Mərkəzi Klinika Xəstəxanasının pediatr endokrinoloq Gülkər xanım Seyidova idi və yekun olaraq nə deyə bilərik bugün? Yekun olaraq əslində bugün verilişdə çox maraqlı məlumatlara rast gəldik. Ümumiyyətlə, əlbəttə, informasiya sizə çox gələ bilər. Ancaq hər şeyi qısaca bir şəkildə üstündən yenidən keçmək gərəkirsə, piylənmə bir xəstəlikdir, bir bədən vəziyyəti deyil. İnsana heç bir gözəllik və sağlamlıq gətirmir, əksinə xəstəlik gətirir. Eyni zamanda piylənmədən qurtulmaq üçün, arıqlamaq üçün bunu sürətlə etmək məsləhət deyil və bütün gücü idmana vermək də məsləhət deyil. Yəni siz daha çox idmanla məşğul olsanız, daha tez arıqlamayacaqsınız. İdmanın gücü arıqlamada 20%-dir. Düzdür, bundan da istifadə etmək lazımdır. Ancaq əsas məhdudiyyətlər qida üzərində olmalıdır və məhdudiyyətlər daha çox qidanın azaldılması və ya ümumiyyətlə ac qalmaq şəklində deyil. Əksinə, tez-tez yemək, yəni gündə 5 dəfə ən aşağısı yemək məsləhətdir və hər yemək dozasının da bir stəkan təqribən 200, maksimum 300 qram ətrafında olması lazım gərəkdiyini gördük. Və yadınızda qalsın ki, həkim də burada bizə, Ülkər xanım da bizə başa saldığı kimi, ümumiyyətlə, kökəlmədə hormonların da rolu var. Hormonların əksəriyyəti üçün siz heç bir şey eləyə bilməzsiniz. Ancaq hər probleminizi, xüsusilə artıq şəkiniz varsa, bir dəfə həkim müayinəsinə getməyi, hələ uşaqlar da varsa, bunu mütləq həkim müayinəsində getməyə və bu problemin bir incədən və dərindən incələnməsi gərəkdiyi ehtiyacını öyrəndik və ümumiyyətlə arıqlamaq heç bir şəkildə çətin deyil. Əgər siz müntəzəm su qəbul etsəniz, hətta bizim Qurşumovun bunun üçün tövsiyə etdiyi şorbadan da istifadə eləsəniz və bir şəkildə əslində arıqlamağa qərar versəniz, mütləq artıq çəkilərinizdən qurtaracaqsınız. Çünki nə edirsinizsə, mütləq elədiyiniz qədər də ona cavab alacaqsınız. Biz burdan əminik. Vaxt itirməyin, bu qərarı qəbul edin və siz daha qlobal bir problemin həllində iştirak edin. Çünki statistikaya biz əsaslansaq, 2015-ci ildə piylənmədən əziyyət çəkən insanların sayı 600 milyona çata bilər. Bugün isə bu rəqəm 300 milyondur. Hər halda bu rəqəmləri nəzərə alın. Görüşərik.